Gəlirik, employları yoxlayırıq, blacklist-də yoxdur. Varsa gözətçi mesaj göndəririk, blacklist-də yoxdursa davam edirik. Əgər bizim bazada varsa sistemə buraxırıq, kod veririk, QR kod verib sistemi buraxırıq. Əgər bizim bazada yoxdursa nə deyirik? Status false, izin yoxdur deyirik, düzdür mü? Amma Bəli. burada belə bir şey də eləyə bilərik. Bizim bazada yoxdursa bu adam, bizim bazada yoxdursa, belə bir proqramı bitirməli işte, düzdür mü? İzin yoxdur dedikdən sonra mən bunun sona getməsini silirəm. Sona getməsini silirəm. Burada bir dənə deməli status, burada bir dənə sayt təyin eləməliyəm onda. Baxın, count. Count bərabər də sıfırdır. Okey. Və yaxud da Hə, 3. yəni 3 dəfə deyirsiniz, hə? Bəli. 3 şansı var. Okey. 3 şansı var. Tamam. Və biz aslında belə bir şey var. Üç dəfə şans verək də, verək. Sonra gəldi burada bir dənə izin yoxdur dedikdən sonra bir dənə də prosedur açdıq burada. Dedik ki nə count minus count bərabərdir count minus 1. Okey. Tamam. Okey. Və sonra belə bir şey deyirik. Eğer count 3'ten azdırsa deməli gəldi izin yoxdur dedik. Count'u bir vahid azalttı. Count 3'ten azdırsa Kan üçdən azdırsa bir də yoxlasın, bir də yoxlasın. aha, belə bir şey var orada. Ki gəlir count 3'dən azdırsa sonra bir dənə şərt qoyuruq. Yox, əslində bir də yoxlamasına ehtiyac yoxdur. Bir dənə şərt qoyuruq. Şərt qoyuruq. Şərtdə də soruşur. Count böyüdürsə sıfırdan işləsin. Demək 3, 2, 1. Count böyüdürsə sıfırdan kiçikdirsə sıfırdan, yəni bilin bunun birinci false alın yazaq. False. False alın yazdıq. Neynir? Add blacklist. Deməli nə yazırıq? Blacklist. Add. Blacklist.add nə? Si. Deməli şey. Yazırıq bura nə? Fingerprint. Okey. Blacklist'da bunu add edelim. Okey. Bir dənə bir şey Bəli. yapalım. Java array add element. Java array-ni element ədəlləmək üçün görək neyini int n plus 1. Tamam. Gəldi bura. String. Burada bir dənə bir şey var ki biz array listləri keçməmişik. Burada array listlərdən istifadə etməliyik. Neyse, buna baxarıq. Kodlayanda baxarıq. Heç ona baxmırıq. Kodlama, bu kodlama mərhələsi deyil ki, kodlamada şey eləyər. Deməli, Bəli. zaten alqoritm quranda kodlama etməyə ehtiyacı yoxdur. Okey mi? Deməli, indi nə edirik? Bunu yazdıq. False alında add elədi blacklist-ə və gəldi hara? Count-u sor. İndi. Count-u bərabər edək. Count. Count bərabərdir sıfıra.
3-ə daha doğrusu. Count bərabərdir 3-ə. Count-u 3 elədi və yox. Count 3. Blacklist-ə əlavə elədi. End-ə getməli də, düzdür. Aha. Tamam. Getdi indi. Okey. Amma yox. Count böyüdürsə şeydən. Turudursa. Başlamalı da hara. Getməli da hara. Elə bil ki, onda Əldən buralı. kiçiktirsə gedir. Əzdən bu. Fingertrip'e gelir. Fingerprint'e gelir. Bəli. Demeli, azaltdıq. Onda o fingerprint'in yanında koymuruq o oxu. Buradan. Bəli. Fərqi nədir? Buradan, ha buradan geldi, ha buradan geldi. Heç bir fərqi yoxdur. Heç bir fərqi Hə, yoxdur. deyirsiniz ki, ora gəlir sonra aşağı... Yox, elə olmuraq. Yəni o ora gedəndən sonra nətər təzdən qayıdır? Para gedəndən sonra. O fingerprint'e gedəndən sonra necə Arada qayıdır? burada bir dənə problem var. Çox üzr istəyirəm. Bir dənə bir şey eləməliyəm. Bu fingerprinti burada qoymalı deyil. Burada bunu buradan ayırmalıyıq. Bir dəqiqə, çox üzr istəyirəm. Aha, buyurun. Bunu buradan ayırmalıyıq. Bunu da buradan ayırmalıyıq. Bunların yerləri dəyişməlidir. Bu ən yuxarı təyin olunmalıdır. Bu ən yuxarıda təyin olmalıdır. Sonra bu olmalıdır. Ardıcıllıq bu formadadır. Deməli buradan, buradan və buradan. Bu da buradan çıxmalıdır. Gəlməlidir bura. Bəs sonra o necə qayıdır? Ara. O fingerprint'e gedəndən sonra nə baş verir? Tezden gəlir, bir də baxır. Blacklist-də var mı? Hə. Yoxdur. 3 dəfə elə bir baxır da bunlara. Hə, təzədən prosedura gedir. Dən proseduru yoxlayaq təzədən. Yoxlayaq mı? Deməli gəldi. Start elədi applikasiyanı. Tamam. Count təyin 3 dəfə şansı. 3 dəfə şans verdi. Status təyin elədi. False elədi. Employee fingerprint təyin elədi. Okey. Sonra blacklist Bəli. elədi. Tamam mı? Sonra gəldi, fingerprinti aldı istifadəçidən. Baxdı, blacklist-də var mı, yoxsa yox mu? Varsa fingerprint-ə dedi ki, blok olunmuş user var. Fingerprint-də göndərən gözətçiyə fingerprinti göndərdi. Okey? Tamam. Bəli. Əgər yoxdursa, davam elədi, davam elədi, dövr bitdi. Dövr bitəndən sonra blacklist-də yoxam axı, düzdürmü? Doğrudur. Bəli. Blacklist-də olmadığıma görə burada hətta belə eləyək gəlin. Burada da bir dənə də blok statusu qoyaq. Blok statusu. Status blok. Ən yaxşısı odur. Status blok. Blok bərabərdir. Nə olsun başlığınızda? Bu adam blok olunub mu, yoxsa yox? Blok olunubsa Girişə icazə yoxdur. aha, mən dedim giriş icazə yoxdur. Yəni səbirli ol. Deməli gəldik, tak tak. Burada şərt qoymalıyam. Blok başlanğıcda false-dır. User blok olunmamış vəziyyətdə qəbul olunur da. Okey mi? Aha. Onda belə eləyək. Deməli bunu biraz böyüdürəm. User blok olunmamış vəziyyətdə qəbul olunur. Amma yox, bura gəldi. Gözətçiyə göndərdi. Düzdürmü? Baxın, gözətçiyə göndərdi ya. Gözətçiyə göndərdikdən sonra burada belə bir şey deyil. Bir dən burada şərt qoymalıyıq. Hə.
Deməli bir dəqiqə. Deməli blok olunmuş user dedi. Blok olunmuş user dedi. Gözətçiyə göndərdi, getdi sona. Sona getdi. Bu burada belə bir şey yoxlamalıyıq. Bu gözətçiyə göndərsin. Bu problem deyil. Yox, belə deyil. Üzr Siz istəyirəm. Ha, neynəmək istəyirsiniz burada belə ki? bir şey. Ha. Blok user, deməli status blok. Bərabərdir true. True. Status bloku true elədim. Bunu niyə elədim? Çünki bu adamın blok Aha. olub olunmadığını bilməliyəm axı mən. Ki bəlkə blok olunmuş istifadəçidir. Doğrudur. Ola bilər. Bəli. Çünki blok olunmuş istifadəçi ola bilər bu. Ona görə mən burada başlamamışdan qabaq belə bir şey deyirəm. Bura bir dənə şərt qoymalıyam mən onda. Şərtim nədir? Yazıram ki, əgər bu blok olunmuş istifadəçidirsə, yəni status blok. Status blok bərabərdirsə true ya da fərqlidirsə true, fərqlidirsə true. Okey. Baxaq biraz böyük. True'dan fərqlidirsə buradan yoluna davam eləsin. Onda buranı belə eləyirik. Bir dəqiqə. Buranı bir töv seçirəm. Yo, onu da seçən daha iyi gətirə bilərsiniz. Bura bir dənə şey yazabilsem. False. True. Bura true'dur. False anında ne olur? False anında gəlir. Pul salında da gelir buradan bura ve bu. Bunu belə çəkirik. Okey. False alındı da bunu. False. Aha. Deməli, nə edirik? Biraz qarışıq oldu, amma böyük sistemlərdə normaldır belə bir şey olması. Görürsünüz, biz hələ kod yazmadan birinci nə edirik? Şərtlərimizi yazaraq sonra kodlamağa başlayacaq bunu. Nə edirik? Bəli, Dedik bəli. ki, bu bizə avantaj verir. O, burada yazdıq biz status blok fərqlidirsə true. Ora getmir ki blacklist add fingerprint sonra sona hele getməz. Biz onu hara bəs o son çıxandan sonra biz bilmirik axı, o dövrdən çıxandan sonra biz bilməyəcəyik axı, o şeydir, necə deyim, blok olub yoxsa yox, aydındır, başa düşdünüz? Bu əslində bizi bu var ya, bu bizi bura atmalı deyil, bu bizi atmalıdır sona. Bir dəqiqə, bura atmalı deyil bu bizi. Bu bizi atmalıdır. Biz Sara gəlin bunu biraz aşağıya çəkib böyütməyimiz lazımdır buranın. Bizi götürüb buradan bizi bura atmalıdır. Bunu belə eləyək. Bunu buradan belə çəkək. Bunu da buradan belə çəkək. Tamam. Bunu da buradan. Bu bizi gətirib atmalıdır bura. Baxın. Orada nə deyir? Fingerprint göndər gözətçiyə. İndi getmir ki, yəni oradan sonra, ondan sonra da gözətçi gəlsin İndi də. get, indi getmir. O gəlir, senin sonuna düşür. Bunun sonuna düşür. Belə deyim də. Bir dəqiqə. Yox, o dövrü də eləməlisiniz ki, onu da götürsün. Biraz yuxarı eləyin, zəhmət olmasa onda o da olacaq.
Belə. Bəli. Oy. Seçdi də hamısını düzdü. Aha. Tamam. Biraz götürdü. Eyib yoxdur. Buradan indi bunun şeyliyə. Bu buradan gəlir bura. Bu da buradan gəlir. Bura. Okey. Bunu da buradan. Hə, deyirsiz hamısını yoxlasın. Hamısını Yox, yoxlamalı. hamısını. Hamısını Yox, yoxlamalı. sadəcə mənə elə gəlir ki, gözətçi oldusa Ru endə getməlidir. Yox, bu proqram onu endi ata bilmir axı. Məsələ odur. Başa düşdün? Niyə? Bu gedib növ... Baxın, bu zaten gəlib statusa baxmalıdır. Bu blok olunmuş user deyilsə endə getməlidir. Yəni birbaşa proqramı Hə. endə ata bilmir. Aydın değil mi? Bildim, bildim. Başa düşdünüz? Okey. Bildim. İndi bir dənə başdan başlayaq. Proseduru Yəni başdan. prosesləri keçməlidir ki, Bütün sırazı prosesləri o eləyə getməlidir. bilməz. Doğrudur. Deməli neyin nədir? Gəldi, count təyin elədi, 3 dəfə şans verdi, statusu false elədi. Hansı ki bu giriş üçün olan statusdur. Sonra status blok təyin elədi, employee fingerprint və blacklist təyin elədi. Gəldi, fingerprint aldı. Fingerprint aldıqdan sonra gəldi, neyin nədir? Bəli, Dövrə. dövrə gəldi. Blacklist yazdı ki, blacklist əgər şeydirsə, belə deyim. Blacklist'i yoxladı. Blacklist'in içərisində bu adam var mı? Varsa blok olunmuş Bəli. user dedi. Blok statusunu turuya çəkdi. Yəni artıq bu user blok olunmuş userdir. Yəni növbəti yoxlamasın deyə elədi bunu. Aydındır? Və nə dedi? Dedi ki, fingerprint'i yoxla. Yəni şey belə deyim, belə deyim, gözətçiyə həmin o barmaq izin göndər. Barmaq izin gözətçiyə göndərəndən sonra isə gəldi, status bloku yoxladı. Okey mi? Status bloku da true eləyib axı. Status blok true-dursa nə olur? Daha doğrusu true-dan fərqlidirsə status blok. Okey. Bu ha, blok olunmamış user deməkdir. Biz tərsinə gedirik axı. Yəni adam blok olunmayanda false gəlir. Okey. Status blok false-dursa, yəni bu şərt false çıxardırsa bizə nəticəni, baxın bu şərt. Aydındır? Bu şərt nəticəni false çıxardırsa biz nə edirik? Gəlirik sona. Yəni artıq adam blok olunub deməkdir. Aydındır? Okey mi? Ruh devam eləmir çünki blok olunub. Bəli, blok olunub deməkdir. Amma yox, bu şərt bizə nəticənin true çıxardırsa, yəni status blok hələ də false-dursa, nə olur? Gəlir, employlarımın içində yoxdur. Employment içində varsa statusu true eləyir. Employment içərisində yoxdursa elə false qalır, çünki status burada false idi. Gəldi, şərti yoxladı. Əgər employ varsa QR kod çıxartdı bizə bir dənə və dedi ki, sona get. Doğrudur mu? Və yaxud da QR kod çıxartma sen Aha. ki xoş gəldin. Gəlin QR kod eləməyə elə birbaşa xoş gəldin yazaq buna. Xoş gəldin. QR kod versin. Tamam. QR kod verdi. Sonra nə elədik? Keçdik. False olanda nə baş verdi? Sonra sona getdi. False olanda nə baş verdi? Dedi izin yoxdur. Yəni barmaq izin sənin false-dur. Biz nə blacklist-də varsan, nə də ki şeydə varsan. Nədir bu? Userlərimiz. Employların içində Employlarımız. varsam ben. Belə olan halda nə oldu? Mənim cəhd etmə şansımı bir vahid azaltdı. Gəldi yoxladı. Cəhd etmə şansım sıfırdan böyükdür mü? Dedi ki, hə, böyüdü. Böyüdürsə nə elədi? False elədi. Əgər böyük deyilsə, blacklist-ə məni əlavə elədi. Yəni artıq mən 3 dəfə səhv cəhd eləmişəm deməkdir. Düzdür mü? Məni blacklist-ə əlavə elədi. Doğrudur. Və sona yox, böyük deyilsə nə baş verdi? Yəni mən yəni hələ bütün şanslarımı istifadə edib bitirməmişəm, nə baş verir? Gəlir, təkrar bir də məndən barmaq izimi istəyir. Aydındır? Və eyni prosedur Bəli. bu təkrar bir də başladır ki, blacklist-də varam yoxsa yox, yoxamsa gedir, varamsa gözətçiyə mesaj göndərir, yoxamsa gedir məni yoxlayır, employların içində varam mı, varamsa mənə QR kod verir, yoxdursa gəl izin yoxdur mesajı mənə bir də çıxardır və neynir? Kauntumu bir vahiddə azaldır. Aydındır? Okey mi? Bəli. Və beləliklə nə olur? Amma blacklist-i 3 dəfə yoxlamağına dəyməz. Çünki varsa var, yoxsa yoxdur.
O vaxt üç dəfə Yox, olur elə ki, ki. barmaq izini ikinci səfərdə vuranda elə ona qalsa bir dəfə yoxladı barmaq izin. Bir dənə təsəvvür eləyin. Barmaq izin bir dəfə yoxladı. Yoxdursa elə da sistemə buraxmayaq da nəyə yoxlayırıq ki, bu adamın belə deyim də qara siyahıda varmı, yoxmu? Bu adam 3 dəfə səhv barmaq izin sala bilər, düzdür mü sistemi? Doğrudur. Ama Burada parmak izi 3 eyni olur axı. Yani 3 dəfə də onda səhv eyni sala olursa bilər. onda blacklist'e de ihtiyacı yoxdur da. Bir dəfə ya bu 3 Bu barmaq işsiz izin nətər ola bilər? demirəm. Fərqli adamlara uygun ola bilər. Məsələ Bir nədir? nəfərə yox. Məsələ nədir? Barmaq izi düzdür. Bir dənə olur. Düz deyirsiniz, haqlısınız. Ama belə bir situasiya ola bilər ki, onda bizim burada 3 dəfə şans verməyimizə de ihtiyacı yoxdur adama. Mən orada bir proqramı algoritmi quranda biraz tərəddüd elədim. Yadınızdadır, dedim, bəs 3 dəfə olsun mu yoxsa olmasın mı? Yadınızdadır? O tərəddüdüm Bəli. mən. Ona görə elədim ki, zaten barmaq izi bu hər dəfə fərqli gəlirsə burada ehtiyac yoxdur da təkrar söyləməyə. Yəni 3 dəfə yoxlamaq yoxdur. Düzdür. Prostu mən onu göstərmək istədim həm də sizə ki, fərz eləyək ki, ehtiyac var. Okey, ola bilər də yəni istifadəçi istəyir ki, belə bir proqramda belə bir funksionallıq olsun. Düzdür? Bu müştəridə ya Bəli. müştəridən asılıdır. Yəni belə bir proqrama ihtiyac olduqda necə düzəldərsiniz? Mən onu sizə göstərdim. Aydındır? Da bu üç dəfə biz siz daha belə məntiqli nəyə uyğun ola bilər? O kod yazılsa. Kod yazılsa, hə, bəli. Username və kod olsa, doğrudur. 3 dəfə onda olur. O daha yaxşı. Username və kod olsa, tamamilə doğrudur. Haqlısınız. Bunu biraz yuxarı qaldıraq. Prosta kodla yazmışıq da bir dəfə də belə yazıq. Tamam. Bu indi nə edək? Fərz edək, belə bir alqoritm yazırıq fərz edək biz. Belə bir alqoritm yazanda nəyə diqqət eləməliyik? Ondan danışaq biraz. Artıq mənim bir fingerprintlə işləyərkən belə deyim də necə hansı yolu izləməliyəm? Okey, hazırdır. Düzdür? Hansı yolu izləməli olduğum hazırdır. İndi nə qalıb? Mən bundan sonra fikirləşirəm ki, Java'da mənim ehtiyacım var mı ki, şey eləyim, belə deyim də, mənim ehtiyacım var mı ki, mən bunu, nəyə ehtiyacım var burada? Mənim burada ehtiyacım var, bir fingerprint cihazına. Düzdür, bu proqramı düzəldərkən. Çünki Bəli. fingerprinti aparıb şeyə qoşmağa, bura qoşmağa. Nədir bu? Blacklist, şey, daha doğrusu proqrama qoşma, Java'ya qoşmağa. Ehtiyacım olan şeylər budur. İkinci ehtiyacım olan şey budur ki, mail göndərmək. Yəni mesaj göndərmək üçün lazım olan funksionallığı tapmalıyam. Düzdür? Üçüncü ehtiyacım Bəli. olan şey QR kodu yaratmalıyam. Okey, burada prosedurun birini pas keçmişik. QR kod yaratmaq diye bir şey qurmamışıq heç burada biz. Baxın, QR kodu bəs harda yaratdıq. Heç onu siz də demirsiniz. Burada bir prosedur gözdən itib. Baxın. Bunu belə çəkirəm. Bunu belə çəkirəm aşağıya. Bura ar Məsələn, mən fikirləşdim ki, məsəl üçün QR kodu daxil etdikdən sonra nə baş verir, nə proseslər. Sonra dedim ki, belə də ola bilər. Əslində ki, QR kodu biz burada generate eləməmiş harda oluruq. Ona görə nə yazırıq? QR kod. Create QR kod. Hatta create demeye ihtiyac yoktu. Yazarak bırak. QR kodu yarat dedim. Ve QR koddan sonra bırak. Heç bunu unutmuşdu. QR kod harada yaran. Heç orada məsələn budur da. Belə QR eləyə bilərik əslində manually or ya da scan eləyir səni. zaten bu skan olurdu öz avtomatik olarak. Yani fingerprint özü skan. Yəni ki, belə əllə də yazmaq olar QR ya və kodu. yaxud scanla da elə QR bir kodu. option verə bilər bizə. Neydi? Bəli, bəli. QR kodu mu deyirsiniz? Yoxsa QR kodu elinden necə yazacaksınız? Yəni məsəl üçün biri var ki Yo, mən siz hə yo. QR Mən kod. şey Bakmasın kodu sağlam. nəzərdə tutdum. Yo, çaşdım kodu nəzərdə tutdum mən. Yok, QR kod informa o heç o dediği kod olsa hə, mesela NFC ile de eləmək olar onu birçok şey ile eləmək olar da bu arada bu nedir? True. Hə yo, koda getdim mən. Ama Başa düştüm. Yok, ihtiyacı yoktu burada. orada QR kodu silib kod yazabilirik.
Məsəl üçün ya əllə yaz rəqəmi, ya da Problem ki olan belə o deyil. skan elə və Problem üç deyil. dəfədən artıqdır səhv oldusa onu blok elə, həll edə Problem bilərik. deyil. Yəni onları eləmək çox asandır əslində. Yəni problemli məsələlər deyil onlar. Əsas məsələ bura qədər olan hissi idi. Biz bunu qurduq, düzdür. İndi fərz edək bizdən müştərinin istəyi budur. Biz bunu qurduq, düzdür. İndi məsələ nədir? Qalıb bunu biz necə kodlayacağıq? Aydındır. Bəli. Kodlama məsələsinə gəlirik. Kodlamasını mən mi göstərim, siz mi yoxsa özünüz mü kodlayarsınız? Mən yaza bilərəm. Okey, əla. Amma bir şey eləyəcək. Burada Hə, fingerprint indi yazmamı eləməyəcəksiniz. istəyirsiniz, yoxsa ki Evet, indi iş yazmayacağım. dərsdən sonra? Evde yazarsınız. Çünkü aktarmalı olacağımız mövzu var. Burada fingerprint yaz. Onda mən size bazı ipucular vereyim. Fingerprint əvəzinə istifadəçilərdən 1, 2, 3 istəyərsiniz. Çünkü o fingerprint falan məsələsi advanced Java'dır. Yani bakın, ilk olarak birinci nədir? Fingerprint. Onda bəlkə sizinlə yazım. Bunu bizden de hiç yaza bilmeyeceği hal-hazırda. Niye? Çünkü yo, ben yazarım ha onu. Ama sizin onu anlama meseleniz var da bildiğiniz gibi çok advanced seviye cevap edelim. Ben başka küçüldeceğim biraz meseleni. Sabırlı olun. Thing scanner Java. Tak. Ha, burada C scanner'in tipini de fingerprint scanner var. Görürsünüz hazır kitap. Evet. Ama biz onu eləmeyeceğiz. Biz ne eləyirik? Bunu koyruk qırağa. Siz finger bakın employee listi bizi belə təyin edersiniz. Onda ipucular da veririm de size belə yoksa task'ı verip getmeyeyim de. Bu olar employee list. Necə idi? Employee Əslində employee list qoysaydıq daha yaxşı olardı. Neyse olsun. Employee list. Employee listi bizim içərisində belə yazarsınız. 1, 3, 5, hətta belə eləyək. Ardınca 1, 2, 3, 4. 4 dənə employee var. Yəni 1 yazanda mən bilərəm ki, mənim birinci employee-imdir. Okey. 2 yazanda ikinci employee-imdir. Tamam. Blacklist'i belə Bəli. yazarsınız. Blacklist'i belə qurarsınız. Blacklist deməli nə olar? 4 ilə yox. 5 və 6 da blacklist'də olar. Okey. Tamam. İstifadəçi gələndə bir dənə ondan rəqəm istəyərsiniz. İstifadəçidən bir dənə rəqəm istəyərsiniz. Adı fingerprint olar. Neyə nə yazır? Fingerprint bərabərdir. Tutaq ki 3. Okey. Hı. İstifadəçi 3'ü daxil eləyər. 3'ü daxil eləyər. Bildiniz necə da bir zaten bu arada fingerprintdən sizə string data gəlir. Yəni düşünməyin sizə barmaq izi şəkli gəlir. Barmaq izi şəkli çevrilir bir string dataya gəlir. Aydındır? Aha. Ona görə yəni narahat olmayın. Burada nə edirik? Bizdə string yox, integer üzərindən işləyə, problem deyil. Deməli 1, 2, 3, 4. Mənim 1 yazanda 1 nömrəli userimdir. 2 yazanda 2 nömrəli userimdir. 3 yazanda 3 nömrəli, 4 yazanda 4 nömrəli userimdir. Yəni Okey? deyirsiniz ki, məsəl üçün də bazada 4 dənə işçi var, onu demək istəyirsiniz. Bəli. Hə, bildim. Elə bir fingerprint əvəzinə 1, 2, 3 alacağım da. Yəni indi bizdə fingerprintlər yoxdur ya qoşmağa, düzdür. Sizdə evdə var fingerprint qoşmağa bunu. Yoxdur da, düzdür. Əsas Bəli, alqoritm bəli. qoşmaqdır. O heç bir fərqi yoxdur. Narahat olmayın. Yəni 5-ci, 6-cı işçi də blacklist-dədir. Aha. Baxın adam 3 yazanda gələcək nə olacaq? İlk olaraq onu blacklist'e aktaracaq. Var mı blacklist'e? Yox. Düzdür mü? Hayır. Yoxdursa nə edəcək? Deyəcək ki, keç adamı employların içərisində axtar. Employların içərisində axtaranda nə olacaq? Avtomatik olaraq tapacaq. Düzdür mü? Doğrudur. Bəli. Və deyəcək ki, xoş gəldin. Düzdür. Sistemə QR kod verəcək. Şey eləyir. Bu arada QR kodu da elə yazarsınız ki, QR kod yaradıldı. Belə deyərsiniz. Oldu mu? Və yaxud da 3 nömrəli mesaj göndərildi. Belə deyərsiniz. Oldu. Gözətçiyə məsələn mail göndərmək var.
İndi mail Bəli. servis yoxdur da siz indi bunun üçün biz backend-ə qoşmalıyıq, serverlər qaldırmalıyıq falan da. İndi əsas məsələ nədir? Mail göndərmə prosedurunu başlatmaq. Yəni mail göndərmə hazır kitabxanadır. Bir dənə onu çağırırıq, işlədirik. Aydındır? Yəni siz düşünməyin də, ayda mən mail göndərmə bilmirəm. Yazarsınız bir dənə ki, gözətçi məsəl üçün indi birazdan deyəcəm. Məsəl 3-ü yazdım, düzdür? Bir dəfə 3 yazdım. Aha. Odur. Sonra geldim, hoş geldin dedi, sisteme bırak. QR kod verdi, sisteme bıraktı. Düzdü. Okey. İndi mən fərz eləyək ki, bir dənə yazdım, 8. Bu dəfə də yazıram. Burada nə yazacaq? Cavabına da yazacağım ki, burada qarşılığı qoyuram bura. Qarşılıq qoyuram. Yazıram ki, QR kod. QR kod. Hele ekrana bir tane QR kod çıkardır. 3 yazsa QR kod çıkardır ekrana. QR kod sözünü yazar ekrana. O şey. İndi ne yazıram? Yaxşı. Fingerprint beraberdi 8 yazdı. Tutak ki. Fərz edin 8 yazdı. 8 yazanda ne olacak? Ne olmalıdır? 3 defa yoklayacak. 8 ne blacklist'te var ne de ki şeyde var da. Düzdü mü? Buraya yazıram. 3 dəfə cəhd verəcək, edəcək. 3 dəfə cəhd edəcək. Okey. Bəli. Və sonra nə olacaq? Blacklist'e düşəcək. Yazacaq ki add blacklist. Okey. Belə bir mesaj yazacaq. Okey. Hadi Tamam. Blacklist'e əlavə eləyəcək. Çünki 8'i 3 dəfə səhv yazdı. Ne oldu? Getməlidir Blacklist'e de düzdür. Görürsün? bəli. Doğrudur. İndi fərz eləyək ki, bu adam yazır nəyi? Fingerprint. Fingerprint bərabərdir 5 yazır. Okey. 5 yazanda bizi ekrana belə bir şey çıxmalıdır ki, blok olunmuş istifadəçi, yox, gözətçiyə mesaj getdi. Gözətçiyə mesaj göndər. Göndərildi. İndi yəni burada elə bil ki, bilinmir də istifadəçi nə yazacaq və bu İstifadəçi proseslərin 5 yazacaq. hamısı 5 yazacak. getməlidir. Bəli, istifadəçi baxan bir dənə rəqəm yazacaq. Okey. Fingerprint'i rəqəmdən əvəz eləyirik. Eyni proqram eynidir. Ya siz narahat olmayın ki, ayda mən bunu indi rəqəmlə yazdım. Eyni alqoritmi götürüp Fingerprint'e tətbiq eləyəcək. Siz işləyəcək. Bəli. Başa düşdünüz? Bəli. Yine ne dedik? Employlarımın listi var. 1, 2, 3, 4. Blacklist'im var. 5, 6. Eğer employee listeden birini yazarsa istifadəçi QR kod çıxacaq. QR kod yazısı çıxacaq ekrana. Okey. Yox, fingerprint'te olmayan, yəni nə employee listdə, nə də blacklist'də olan adamları çalsa, gəlin bunların hətta yerini dəyişək. Bir dəfə belə saldı. Okeydir. Bir dəfə blacklist'də olanları saldı sistemə. Bir dəfə blacklist'də olanları saldı sistemə. Yazdı ki, gözətçiyə mesaj göndərildi. Okey. Mesaj göndərdi ki, gözətçiyə bu adam burada nə yazır? Aydın mı? Sonra 3 dəfə əgər sonda da bir dənə də 3-cü səfərdə bir dənə 8 daxil edəcək. 8 daxil edəndə də deyəcək ki, nə? 3 dəfə cəhd eləməyə icazə verəcək. Deyəcək bir də daxil. Səhvdir, bir də daxil et. İzin yoxdur, bir də daxil et. İzin yoxdur, bir də daxil et. Görürsünüz? Nə yazdı? 8 yazdı. Deməlidir, izin yoxdur. Burada belə bir şey eləyirik də. Gəlin araya bir dənə də step yazaq. Çünki mən onu unutmuşam. Görürsünüz? Burada yazmışıq izin yoxdur. Düzdür? Nədir? İzin yoxdur. İzin yoxdur deyəcək və 3 dəfə cəhd eləməyə icazə verəcək. Aydındır? Bakayım. 3 dəfə cəhd Bəli. etdikdən sonra nə baş verəcək? Əgər yox, Qara listə. qara listə əlavə edəcək. Belə. Və beləliklə də nə baş verəcək? Bizim proqram başlayacaq işləməyə də. Düzdür Bəli. mü? Yəni bilinəcək də bu adam burada işləyir, Bəli. yox. Adam burada işləyir yoxsa? Doğrudur. Və bildirsiniz. Nəsə sual var mı? Elə bir ki, sual vermişdim. Sonra gəldik bu alqoritmi qurduq. Yəni ki, hər dəfə alqoritm qurulub sonra kod yazılır işte. Əslində belə deyim də, kiçik bəzi əslində hə.
Cavab konkret olaraq hədir. Amma bəzi alqoritmlər var ki, onları biz beyindən qururuq, o freestyle eləyirik də, bədahətən deyirik də, aydındır mı? Qururuq, Aynen. bədahətən qururuq, birbaşa kod yazırıq. Amma məsələn, bax, bu böyük proyektdə görürsüz, bildiyim bu qapı sistemidir. Qapının security sistemidir, görürsüz. Bəli, Bunu bəli. daha yaxşı olar ki, birinci blok sxemini çəkirik, bütün xətaları görürük. Görürsüz, neçə dəfə bayaqdan silib yazmışıq. Təsəvvür edin, biz bunu bir də kod yazırıq. Silib yazırıq, silib yazırıq. Düzdür? Doğru olarmı o? Bəli, bəli, Xeyr, bəli. düzdür mü? Doğru olması ki, Hı. bahalı prosedurdur da, onu hər dəfə sil yaz, sil yaz, sil yaz. Düzdür mü? Hı Ona görə hı. böyük proyekt işləyəndə adətən alqoritm təzə başlayanda hər şeyin alqoritmini qurub gedirik. Amma bir müddətdən sonra şey, o bədahətən alqoritm qurmaya vərdişi yaranır axı bizdə. Doğrudur. Və beləliklə Bəli. nə olur? Artıq bir müddət sonra, məsələn, indi bu proqram mənə versələr, bu proqram mənə versələr, mən bunu götürərəm, alqoritmin quraram ki, səhvlərimi görüm. Amma o qədər də böyük sistem olmadığına görə, indi burada böyük sistem deyil də, adətən birbaşa kodlamadan başlayırıq. Aydındır. Amma məsəl Hı üçün, hı. bunun üçün qaranlıq olsaydı bu sistem, məsəl bilmirəm də neyləyəcəm. Çünki təzədir axı. Heç qarşılaşmamışam axı bundan, düzdür. Onda Bəli. avtomatik olaraq neyləyirəm? Flow'unu qururam. Yəni bunu qururam. Alqoritmi Bəli. qururam ki, harda Aha. xəta eləyəcəyimi, harda ilişəcəyimi. Bax, belə baxanda indi mən artıq bilirəm ki, mənim nəyə ehtiyacım var. Mən, siz burada, siz var. Əslində bu proqramı belə deyim də, 70 faizini yaza bilirsiniz. 30 faizi nədir? Bu proqramın 30 faizi bilirsiniz nədir? Fingerprinti qoşmaq. Okey. Bir də gözətçiyə mail göndərmək. İki dənə şey xariz. Mən iki dənə şey öyrətsəm, siz bu proqramı düzəldə bilərsiniz. Aydındır? Qalan bütün hər şeyin bilirsiniz bunu. Listləri bilir. Onda mən tam qura bilməyəcəm də Burada bir bunu dənə düzdür. fingerprinti olur. Bəlkə də çaxtarıb onu da taparsınız. Java'da fingerprintdən data necə oxunur? Google'a bunu yazarıq, çıxardar bizə. Ya ChatGPT-yə bunu yazarıq, çıxardar. Java'da mail necə göndərilir? Aydındır? Hı Avtomatik olaraq hı. ChatGPT bunu bizə çıxardar, biz də şey eləyərik. Okey? Bildiniz necə? Yəni Hı. əslində 70%-in keçmiş. Görürsüz, nəticə olaraq biz demək olar ki, bir çox şeyləri artıq bilirik. Aydındır? Bəli. Belə. Bir də advanced səviyyədə aşmaq istəsək, ola bilsin database-dən əlaqəni öyrəndik. Aha. İndi onu gələcəkdə işləyərik. Bu proqramı mənim yadıma salın. Biz indi Spring Boot'u keçəndən sonra Spring keçəcəyik də biz. Spring'i keçəndən sonra bu proqramı biz düzəldək. Hətta sizdə qapıda şey var, şirkətdə qapıda fingerprint var. Elə adamlar da var, barmaq izi var. Amma barmaq izi olmayanlar da kod yazıb keçir. Tamam. Ama bak kapı Və biraz kod var. iş barmaq izi həmin adam barmaq izi işləməyən də kod yazıb keçir. Başa düşdüm. Bəs sizdə bir şey deyim. Biz kod da qoşa bilərik bunun üstünə. Bəs bir şey deyim. Sizdə amma qara siyahı falan yoxdur. 100% yoxdur. Yox, yoxdur. Məsəl üçün bunu təkmilləşdirib aparıb iş yerinizə təklif eləyə bilərsiniz. Ya gəlin, bəlkə barmaq izi qoyaq. Bu qara siyahıya alaq üzərləri. Bir şey deyim. Bəlkə siz ofisdən gedəndən sonra kimsə durmadan qapını açmağa cəhd eləyir. Heç bilirsiniz onu. Yox, düzdür mü? Çünki elə bir sistem yox. Bəli. Belə bir sistem olsa siz Bəli, avtomatik bəli. olaraq bilərsiniz ki, kimsə qapını açmağa cəhd eləyir mi, yoxsa yox. Aydın. Bunu düzəldərik, təklif eləyərik, Bir işdə də ki, belə işləyək. bir şey eləmək olar, məsəl üçün, işçi işdən çıxarılıb, Hı? düz deyindir məsələn, amma yox, kod dəyişməlidir da, ondakı işçi Burada girə bilməz. silinməlidir işçi. Bəli. Hı. Çünki Onları onun barmaq izi öyrənin. yoxdursa, o kod dəyişməlidir. O gələcəkdə inşallah onları bunu proyektləşdirəndə, yadıma salarsınız, proyektləşdirəndə bunu elə bunu işləyərik elə proyekt olaraq. Belə deyim Sizə də. bir şey deyim. Buyurun. Baxın, mənim daim bir dəfə bir nəfərlə danışdı. Deməli, o adam neynirdi? Bu iş, məsəl üçün, indi bizdə işçilər falan var da. Deməli, bir kargo şirkəti o adamla işləyir. Sadəcə onunla işləmək riskli də. Çünki o istifadəçiləri başqa adama sata bilərdi falan. Yəni, o riskdir.